Qaxda iki mərtəbəli ev külə döndü. Qırmızı kitabdakı maralı ovlayan şəxs saxlanıldı. Zaqatalada bayram yarmarkaları start götürdü. Qiymətlər necə, münasibdirmi? Satış yarmarkası bugün sabah Zaqatala şəhərində və ayın 29-30-sə Alabad qəsəbəsi ərazisində təşkil olunacaqdır. Evlərini kirayə verənlər, diqqətiniz bizdə olsun. Kirayə yaşanan mənzildə hadisə baş verdikdə məsuliyyət kimin üzərinə düşür? Bunu araşdırmışıq. Qatara müqavilə bağlandı, müqavilə 100 manat bir dənə tarz xərci. Bu tarz xərcindən qaçırlar hamısı. Şamaxı Dövlət Aqrar İnkişaf Mərkəzinin media üçün təqdimatı keçirildi. Qax rayonunda fərdi yaşayış evi yanıb. Yanğın hadisəsi axşam saatlarında rayonun Baydarlı kəndində qeydə alınıb. Kənd sakini 52 yaşlı Marif Bayramova məxsus 5 otaq və 1 zaldan ibarət ümumi sahəsi 220 kvadrat metr olan 2 mərtəbəli ev anidən yanmağa başlayıb. Dərhal hadisə yerinə Qax Dövlət Yanğından Mühafizə hissəsinin 3 yanğın söndürən maşını və şəxsi heyəti cəlb olunub. Yanğın söndürənlərin səyinə baxmayaraq ev içərisindəki əşyalarla birlikdə yanaraq kül olub. Ətrafda olan köhnə tikili isə yanğından mühafizə olunub. Yanğın zamanı xəsarət alan olmasa da ev sahibinə maddi ziyan dəyib. Yanğının baş vermə səbəbləri ilə bağlı Qax Dövlət Yanğından Mühafizə hissəsində araşdırma aparılır. Gülgəz Mustafayeva, Mübariz Məmmədov, Qax. Qəbələdə adı Azərbaycanın qırmızı kitabına düşən maralı ovlayan şəxs saxlanılıb. Dekabrın 17-sində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarının reydi zamanı Vəndam meşəbərliyində atəş səsi eşidilib. Daha sonra əraziyə baxış zamanı kəsilmiş maral başı, iki ayaq və dəri aşkar edilərək götürülüb. Polisin apardığı araşdırmalar nəticəsində qanunsuz ov etməkdə şübhəli bilinən şəxsin Vəndam qəsəbə sakini Tehran Aydınlı olduğu üzə çıxıb. Saxlanılan şəxsdən müvafiq sənədləri olan toz 16 markalı ov tüfəngi götürülüb. Qəbələ rayon polis şöbəsində araşdırma aparılır. Kirayə mənzillərdə baş verən hadisələrlə bağlı xəbərlərə tez-tez rast gəlirik. Amma problemin əsas özəyi hadisə baş verdikdən sonra yaranır. Ev sahibi dəymiş maddi ziyanı kirayənişindən tələb edir. Ancaq kirayənişin də belə bir məsuliyyətin onun üzərinə düşmədiyini iddia edir. Bəs əslində necə olmalıdır? Dəymiş maddi ziyan, ümumiyyətlə hadisənin məsuliyyəti kimin üzərindədir? Əslində ev kirayəsi zamanı tərəflər arasında müqavilə bağlanması vacibdir. Bu müqavilənin şərtləri də həm mülki, həm də mənzil məcəlləsində aydın şəkildə göstərilib. Ancaq çox zaman nəinki bu müqavilənin şərtləri pozulur. Ümumiyyətlə tərəflər arasında müqavilə belə imzalanmır. Kirayə götürən adamlarla tanışlıq yaradırıq az da olsa. Kimdir, nəçidir, nə məqsədə gəldi, nədən ötəri istəyir. Notarialla müqavilə bağlanmalıdır əslində. Notarial müqavilə bağlananda müqavilə 100 manat tutur. Bir də notarius xərci. Bu notarius xərcindən qaçırlar hamısı. Çoxsa əksəriyyət gələnlər 100 manatlıq, 120 manatlıq kirə istədiyinə görə. Bu bir tərəfdən təbii ki, mövcud belə deyək də, vergilərdən yayınmaq məqsəd daşıyır. Digər tərəfdən isə daha asan prosedur olduğuna görə, yəni vətəndaşlar bəzən notariusa gedib, kirayə müqaviləsini bağlayıb, vaxt itirmək istəmirlər. Mənzil müqavilələrində kirayə verilən mənzilin texniki vəziyyəti, bütün məişət avadanlıqlarının adı, sayı, sığorta hadisələri mütləq qeyd edilməlidir. Bundan əlavə, mənzildə yanğın, partlayış, su basma və digər xoşagəlməz hadisələrin baş verdiyi təqdirdə məsuliyyətin kimin üzərində olduğu da müqavilədə göstərilməlidir. Evə hər hansı formada maddi ziyan dəyə bilər və yaxud onun təqdim etdiyi, qarşı tərəfə verdiyi məişət əşyaları, tutaq ki, bahalı məişət əşyaları, bunlar sıradan çıxa bilər. Yəni, bu, belə deyək də, problemləri də həll etmək üçün, bir daha deyirəm, tənzimləmək üçün, bunlar hamısı müqavilədə öz əksini tapmalıdır. Baş verən hər hansı hadisədən sonra araşdırmalar nəticəsində tərəflər arasında müqavilənin bağlanmadığı aşkar olunarsa, qanunvericiliyə uyğun olaraq cərimələr də tətbiq edilir.
Vergi qanunu vergini əsasən deyək ki, kirayə müqaviləsi bağlanılırsa, bu qanunun müəyyən edilmiş qaydada qeydiyyat alınmalı vergi orqanlarında və burada gəlir vergisi ödənməlidir. Və artıq belə müqavilə yoxdursa, burada vergi qanunu vergininə uyğun olaraq deyək ki, ödənilməli olan vergidən yayınma halları aşkar edilir və buna uyğun olaraq müəyyən cərimə tətbiq oluna bilər mülkiyyətçiyə. Hər halda bütün məsuliyyətlərdən azad olmaq üçün, kirayə verdiyiniz mənzili verdiyiniz kimi təhvil ala bilməyiniz üçün qarşılıqlı olaraq müqavilənin bağlanması önəmlidir. Gülşən Aslanova, Səbuhi Sadiq, Cavad Mustafazadə, Raqib Cəfərov, Şəki. "31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı ərəfəsində Zaqatalada kənd təsərrüfatı məhsullarının yarmarkası təşkil edilib. Bayram ərəfəsində təşkil edilən yarmarkaya ümumilikdə 8 tona yaxın meyvə tərəvəz, 3 ton ət, 600 kiloqram quş əti çıxarılıb. Bazar qiymətlərindən daha ucuz olan yarmarkada ətin 1 kiloqramı 8-9 manata, quş əti 6-10 manata, hind toyuğu 25-30 manata təklif edilib. Rayon icra hakimiyyətinin başçısı da yarmarkada iştirak edərək qiymətlərlə yerindəcə maraqlanıb. Yarmarkada satışa çıxarılan hər bir məhsulun keyfiyyəti aidiyyatı qurumlar tərəfindən yoxlanılıb. Hər şeydən razıyıq, çox gözəldir. Burada yaxşıdır qiymət. Ya, ucuzdur burada. Məlumat üçün bildirim ki, satış yarmarkası bugün sabah Zaqatala şəhərində və ayın 29-30-sə Aləbat qəsəbəsi ərazisində təşkil olunacaqdır. Yarmarkaya çıxarılmış məhsulların qiymətləri bazar satış qiymətlərindən 15-20% aşağı təşkil edir. Bildiyim qədər sakinlər də qiymətlərdən razıdırlar. Biz də çalışacaq ki, bu yarmarka müddətində qiymət artımına yol verməyək. Qeyd edək ki, 29-30 dekabr tarixlərində Əliyabad həftə bazarında da kənd təsərrüfatı məhsullarının yarmarkası təşkil ediləcək. Belə yarmarkaların təşkil edilməsində əsas məqsəd isə süni qiymət artımının qarşısını almaqla əhalini bayram öncəsi ucuz və keyfiyyətli məhsullarla təmin etməkdir. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala. Mən ilk əvvəl onu qeyd edim ki, artıq bir neçə gün qalıb ki, 2018-ci ili sonuna və 2018-ci ili Azərqaz İstehsalat Birliyi olaraq çox uğurla başa vurduq. Mən qeyd edə bilərəm ki, ölkə başçısı Cənab İlham Əliyevin tapşırıqlarına uyğun olaraq ötən illərdə də olduğu kimi 2018-ci ildə də qazlaşma sahəsi geniş vüsət alıb. Sokar Nazərqaz İstehsalat Birliyi tərəfindən ölkə ərazisində qaz təhsilatının yaxşılaşdırılması, qəsəbə və kəndlərin qazlaşdırılması istiqamətində intensiv işlər aparılıb, uzun müddət qaz almayan yaşayış məntəqələrinin mavi yanacaqla təmin edilməsi məqsədi ilə təxirəs alınmaz tədbirlər həyata keçirilib. Azərqaz İstehsalat Birliyi tərəfindən ötən illərdə layihələrinə başlanılmış işlərlə yanaşı 2018-ci ildə mən qeyd edim ki, Cənab Prezidentin regionların 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının 4-cü ilin yekununa həsr olunmuş konfransında bir sıra ölkə üzrə qazlaşmaya dair tapşırıqlar verdi. Sokarın qarşısında tələblər, Azərqaz İstehsalat Birliyinin qarşısında tələblər qoyuldu və əvvəlki layihələrlə yanaşı, yəni 2014-2018-ci illərdə başlanmış layihələrlə yanaşı, məhz 2018-ci ildə 42 inzibati rayon üzrə 83 yaşayış məntəqəsindən qazlaşma tələbi qarşıya qoyuldu və bunun üçün dövlət proqramında əlavə sərəncam verildi və qazlaşmaya dair dövlət proqramı təsdiq edildikdən sonra Azərqaz İstehsalat Birliyi tərəfindən işlərin icrası həm başlanıldı, həm də ilin sonuna bir neçə gün qalmasına baxmayaraq artıq deyərdim ki, işlər yekunlaşdırıldı. 42 inzibati rayon üzrə 83 yaşayış məntəqəsinə həmçinin daxildir Ağdam, Ağcabədi, Sabirabad rayonlarının 4 yaşayış məntəqəsində məcburi köçkünlərin məskunlaşdığı yaşayış məntəqələri ki, qazlaşdırıldı, təbii qazdan təmin olundu. Qeyd edim ki, Azərqaz İstehsalat Birliyi tərəfindən 2018-ci ilin 11 ayına nəzər salsaq, ki, hələ dekabra başa vurmamışıq, 11 ayında 113 yaşayış məntəqəsi qazlaşdırılıb. Sırf dekabr ayında isə 16 rayon üzrə 30-dan artıq yaşayış məntəqəsi qazlaşdırılıb. Yəni, işlər davam etdirilir.
Onu da qeyd edim ki, 2018-ci il ərzində bir sıra nailiyyətlərin əldə olunması həmçinin yadda qalan Tərtər rayonunun 8 yaşayış məntəqəsinin, sırf cəbhə bölgəsində yerləşən 8 yaşayış məntəqəsinin qazlaşması və bununla da Tərtər rayonu üzrə qazlaşma səviyyəsinin 100% çatdırılması işləri həyata keçirildi Azərbaycan İstehsalat Birliyi tərəfindən. Bundan əlavə olaraq İsmaili rayonunun Lahıç qəsəbəsinin qazlaşması, turizm nöqtəyi baxımından əhəmiyyət kəsb edən Lahıç qəsəbəsi qazlaşdırılması, o cümlədən mən qeyd edim ki, Lahıç qəsəbəsində qazlaşma işləri gedərkən media tur da təşkil etmişdik. Sizin telekanal vasitəsilə də əməkdaşlar orada iştirak edirdilər və havanın necə çətin bir şəraitdə, dağlıq qayalıq ərazilərin maşın mexanizm texnika vasitəsilə çapılaraq qayalıqdan həmin o qaz xətlərindən aparılması və elə yerlər vardı ki, maşın mexanizmin işləyə bilmədiyi yerlərdə işçilərin həmin boruları, qaz borularını əlləri ilə daşıması, həmin o yüksəkliyə aparılması işləri təbii ki, sizin telekanal vasitəsilə də işıqlandırılmışdı. Qeyd edim ki, Lahıç xətti boyunca Gəndov, Qaraqaya, Namazgah adlanan yaşayış məntəqələri də qazlaşma işləri həyata keçirildi. Cari ilin avqust ayında yekunlaşdırıldı. Bundan əlavə olaraq sırf Ermənistanla sərhəddə yerləşən yaşayış məntəqələrinin qazlaşma işləri həyata keçirilmişdi ki, Gədəbəy rayonunun Şınıx bölgəsi adlanan ərazi bilirik ki, 26 yaşayış məntəqəsindən ibarətdir və 7-si qazlaşdırılmışdı Şınıq kəndə daxil olmaqla. 19 yaşayış məntəqəsinin qazlaşması məhz 2018-ci ildə başa vuruldu. Yəni, təbii qazla təmin olundu ki, bu da böyük əhəmiyyət kəsb edirdi. Ermənistanla sərhəddə yerləşən yaşayış məntəqəsidir. Yaşayan insanların həyat şəraitinin yaxşılaşdırılması, o cümlədən ekologiyanın qorunmasına böyük təsiri oldu. Bundan əlavə Gədəbəy rayonunda Çaldaş və Səbək keçməz yaşayış məntəqələri də qazlaşdırılıb, təbii qazla təmin olunub və hal-hazırda da işlərimiz davam etdirilir. Bugün Qusar rayonunda, Ağdaş rayonunda, Ucar rayonunda, ümumilikdə 3 rayon üzrə 5 yaşayış məntəqəsinə də təbii qazın verilişi həyata keçirilir. Növbəti günlərdə Astara rayonunun Rinə kəndinin qazlaşması həyata keçiriləcək. Uğurlarımız davam etdirilir. Növbəti ildə də plan üzrə işlərimiz, qazlaşma planı üzrə işlərimiz həyata keçiriləcək, yaşayış məntəqələrindən qazlaşması davam etdiriləcək. Cənab Prezidentin tapşırığı 2014-2018-ci illərin sosial-iqtisadi inkişafına dair həsr olunmuş, 4-cü rübə həsr olunmuş konfransda qarşımıza məqsəd qoyuldu Cənab Prezident tərəfindən bu ilin sonuna 95%-ə çatdırılması, qazlaşma səviyyəsinin 95%-ə çatdırılması tapşırıldı. Mən qeyd edim ki, artıq dekabr ayının birinə, yəni noyabr ayının sonuna, dekabr ayının birinə artıq qazlaşma səviyyəsi 95,2%-ə çatdırıldı. Hələ nəzər salsaq ki, qeyd etdim ki, tək dekabr ayında 16 rayon üzrə 30-dan artıq yaşayış məntəqəsi də qazlaşdırılıb, hal-hazırda da qazlaşma işləri davam etdirilir. Yəni, bu faiz nisbətində mən qeyd edim ki, dünya üzrə ölkəmiz qabaqçıl yerlərdədir. Yəni, coğrafi mövqeyinə də nəzər salsaq, onu görərik ki, ölkəmiz qabaqçıl yerlərdəndir. Onu da qeyd edim ki, növbəti illərdə də qazlaşma işləri həyata keçiriləcək. Hansı yaşayış məntəqəsi ki, təbii qazdan təmin olunmayıb və dövlət proqramına daxil olunub, həmin yaşayış məntəqələrində qazlaşması həyata keçiriləcək. Bir sıra yeniliklər, nailiyyətlər o cümlədən Azərbaycan İstehsalat Birliyi tərəfindən Azərbaycan Respublikası Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin dəstəyi ilə birgə layihələridir ki, artıq mən qeyd edim, cari ilin sentyabr ayının 21-dən etibarən yeganə kommunal xidmət qurumu olaraq Azərbaycan İstehsalat Birliyi tərəfindən bölgələr üzrə səyyar, asan xidmətə başlanılıb sentyabr ayının 21-dən xüsusi tərtibatla hazırlanmış avtobuslar, qatarlar və avtomobillər vasitəsilə. Həmin avtomobillər həm əhatə edir Bakı, Bakı ətrafı kənd və qəsəbələri səyyar xidmət
Bilirsiniz ki, Azərqaz Təhsilat Birliyi tərəfindən 20 növ asan kommunal xidmətlərində 20 növ xidmətdən vətəndaşlarımız yararlana bilirlər. Həmin asan kommunal xidmətlərinə uyğun xidmətlər daha da sadələşdirilmiş asan formada, səyyar formada həyata keçirilir. Bakı, Bakı ətrafı kənd və qəsəbələr, o cümlədən qeyd etdim ki, cari ilin sentyabr ayının 21-dən etibarən qatarlar və avtobuslar vasitəsilə bölgələrdə, yəni ən uzqar bölgələrdə belə həmin xidmətlərimiz həyata keçirilir. Növbəti illərdə də həmin xidmət sayının artırılması, o cümlədən regionlarda açılacaq asan kommunal xidmətlərində fəaliyyətimizi davam etdirilməsi nəzərdə tutulur. Onu da qeyd edim ki, tək 11 ay ərzində 225.226 müraciət daxil olub ümumi respublika üzrə. Bakı şəhərində fəaliyyət göstərən 1-2 saylı asan kommunal, 4 və 5 saylı asan xidmət mərkəzlərində, o cümlədən bölgələr üzrə fəaliyyət göstərən asan xidmət mərkəzlərində ümumilikdə 225.226 müraciət daxil olub və bu müraciətlərin icrası tam təmin edilibdir. Növbəti illərdə də fəaliyyətimizi davam etdirəcəyik. İnşallah istehlakçılarımızın daha rahat şəkildə təbii qaz istehlakçılarını göstərdiyimiz xidmətdən yararlanması üçün səyyar asan xidmətini daha da genişləndirib bütün bölgələrə əhatə etməklə fəaliyyətimizi davam etdirəcəyik. Cari ildə yadda qalan hadisələrdən biri də istehlakçıların ödənişlərinin rahat şəkildə həyata keçirilməsi məqsədi ilə yeni qaz sayğaclarının ölkəyə gətirilməsi ilə yadda qaldı. Qeyd edim ki, yeni gətirilən qaz sayğacları bir sıra üstünlüyü ilə əvvəlki qaz sayğaclarından fərqlidir. Yəni, ilk növbədə qeyd edim ki, əvvəlki smart kartlardan fərqli olaraq yeni nəsil qaz sayğaclarının smart kartında, yəni üzərində cip sistemi yerləşmir. Cip sistemi həmin kartların daxilindədir. Onun üçün də ödəməni həyata keçirən zaman kart daxil edilmir, sayğaca daxil edilmir və yaxud da ödəmə terminallarında ödəmə terminalına daxil edilmir. Bu da zədələnmələrin, yəni kartın zədələnməsinin qarşısını alır, istifadə zamanı, vaxt itkisinin qarşısını alır. Ona görə sadəcə həm ödəmə terminallarında, həm sayğac üzərində balansı artırarkən kartı sadəcə sayğaca yaxınlaşdırmaqla ödənişi həyata keçirmək mümkündür. İkinci ən əsas məqam ondan ibarətdir ki, yeni qaz sayğaclarında, əvvəlki qaz sayğaclarında bilirsiniz ki, işıqlandırma sistemi ekranda yox idi. Yəni, gecən qaranlıq vaxtı hər hansı bir əməliyyat aparılan zaman əlavə bir işıqlandırıcı cihaza zərurət yaranırdı. Artıq yeni nəsil qaz sayğaclarının ekran hissəsi sensorlıdır və xüsusi düyməni sıxmaqla ekran işıqlandırılır. Bu da günün qaranlıq saatında sayğac üzərindən hər hansı bir ödəniş aparılan zaman rahatçılığı təmin edir. Üçüncü isə üstünlük mobil telefon vasitəsilə ödənişin həyata keçirilməsidir ki, telefona xüsusi proqram təminatı yükləməklə onlayn şəkildə, yəni telefonu sayğaca yaxınlaşdırmaqla ödənişi həyata keçirmək mümkün olacaq ki, hal-hazırda artıq yeni gətirilən qaz sayğacları sınaq müddəti bitib, artıq tətbiqinə başlanılıb. Onu da qeyd edim ki, bu kütləvi xarakter daşımayacaq. Zərurət yarandıqca, yəni sayğacın dəyişilməsinə zərurət yarandıqda, sayğac istismar müddətini başa vurduqca, hər hansı bir belə deyək də qüsurlu sayğac aşarlandıqda yeni nəsil qaz sayğaclarının əvəzlənməsi hal-hazırda da artıq tətbiqinə başlanılıb, həyata keçirilir. İcra olunan layihələr, yəni həm əvvəlki layihələr, həm də yeni layihələrin icrasına başlanması ölkə üzrə qaz təsərrüfatının müasirləşməsinə və inkişaf etməsinə zəmin yaradıb. Şamaxı Dövlət Aqrar İnkişaf Mərkəzində media üçün təqdimat keçirilib. Mərkəzdə Kənd Təsərrüfatı Nazirliyi və onun tabeli qurumları bitkiçilik, heyvandarlıq və texniki nəzarət xidmətləri üzrə ümumilikdə 68 növ xidmət göstərir. Dövlət Aqrar İnkişaf Mərkəzlərinin yaradılması ilə ölkədə aqrar islahatların yeni mərhələsi başlanıb və aqrar sektorda xidmətlərin göstərilməsində bir sıra üstünlüklər yaranıb. Yeni qurum vahid pəncərə prinsipinin tətbiqinə, şəffaflığın artırılmasına, fermerlərlə əlaqə mexanizminin təkmilləşməsinə müsbət təsir göstərir.
göstərib. Dövlət Aqrar İnkişaf Mərkəzlərinin nəzdində fermer və koordinasiya şuraları da fəaliyyət göstərir. Bu şuralar fermerlər və fermer assosiasiyalarının təmsilçilərindən təşkil olunur. Şuraların əsas vəzifələri yerlərdə problemləri öyrənmək, onların aradan qaldırılmasına kömək etmək, ictimai nəzarəti həyata keçirmək, subsidiyaların verilməsində şəffaflığı təmin etmək, aqrar sahənin inkişafı ilə bağlı təkliflər verməkdən ibarətdir. Dövlət Aqrar İnkişaf Mərkəzlərinin yaradılmasında məqsəd yerli idarələrin mərkəzləşdirilmiş qaydada idarə olunmasını təmin etmək və əsas məsələ də şəffaflığı artırmaqdır. Bu struktur dəyişikliyi fermerlərə əlavə üstünlüklər yaradır. Dövlət Aqrar İnkişaf Mərkəzləri artıq əvvəl kimi inzibati idarə etməklə məşğul olmayacaq, fermerlərə sırf xidmət göstərəcək. Bizim işlərimizin daha rəvan, yaxşı getməsi üçün yaranmış bu yeni qurumlar bizə tam köməkdir və buna görə mən ümidvaram ki, gələcəkdə daha çox məhsul istehsalına, sahələrimizi genişləndirməyə, yeni şeylərə aşmağa bizə imkan verəcəkdir. Təqdimat çərçivəsində media nümayəndələri Şamaxı Dövlət Aqrar İnkişaf Mərkəzində yaradılmış şəraitlə tanış olublar. Onlara xidmət mexanizminin təşkili, göstərilən xidmətlər barədə geniş məlumat verilib. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Şamaxı rayonunda inşa etdirdiyi 36 mənzilli yaşayış binasını şəhid ailələri və Qarabağ müharibəsi əlillərinin istifadəsinə verib. Bu münasibətlə keçirilən tədbirdə bildirilib ki, dövlət başçısının müvafiq sərəncamı ilə əlavə olaraq minimum 300 mənzilin alınması üçün 20 milyon manat vəsait ayrılıb. Nəticədə bu il həmin kateqoriyalardan olanlara təqdim olunan mənzillərin sayı 3 dəfə artaraq 626-ya çatıb. Bu isə şəhid ailələrinə, Qarabağ müharibəsi əlillərinə göstərilən qayğıdan xəbər verir. Tədbirdə Qarabağ müharibəsi əlillərinin tibbi sosial reabilitasiyası sahəsində aparılan işlərdən də bəhs edilib. Özünə məşğulluq proqramı çərçivəsində 7,8 min ailənin bu proqrama cəlb edildiyini, onlardan 160-ının şəhid ailəsi, eyni zamanda proqrama cəlb edilən mindən çox əlilliyi olan şəxslərdən mühüm bir hissəsinin Qarabağ müharibəsi əlilləri olduğu diqqətə çatdırılıb. Yeni mənzil alan şəxslərə açarlar təqdim edilib. Mənzillə təmin olunan şəhid ailələri və Qarabağ müharibəsi əlilləri dünya Azərbaycanlı larının həmrəyliyi günü və yeni il bayramı ərəfəsində yeni mənzillərlə təmin edildikləri üçün minnətdarlıqlarını ifadə ediblər. Sonra biz öz təminatımız haqqında sosial təminat şöbələrinə bildirdik və onlar bizə Şamaxının ən yaxşı yerində tikib bizə ev verirlər, iki otaqlı ev verirlər. Bütün hamı razıdır. Şəhid ailələrinə bu cür təmtərəqli, yaraşıqlı binaların verilməsi bizim qəlbimizə bir daha iftirah hissi oyadır. Bugün biz Şamaxı şəhərində əlamətdar bir hadisəyə toplaşmışıq. Bugün şəhid ailələrinə və Qarabağ müharibəsi əhalilərinə yeni mənzillərin təqdimatı həyata keçirilir. Gördüyünüz bu gözəl bina 36 mənzildən ibarət bir binadır. Cənab Prezidentin tapşırığı ilə inşa edilib və bizim vətəndaşlarımıza təqdim olunur. Dekabrın 27-si gecə saatlarından başlayaraq Şimalqərb bölgəsinin dağlıq və dağətəyi ərazilərinə qar yağıb. Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Qax, Zaqatala və Balakənin dağlıq əraziləri ağ örpəyə bürünüb. Havanın temperaturu aşağı düşüb. Qax rayonunun dağlıq ərazilərinə daha çox qar düşüb. Hazırda İllisu və Sarıbaş kəndlərində qarın qalınlığı 15-20 sm təşkil edir. Rayonun kəndlərinə nəqliyyatın fasiləsiz hərəkətinin təmin olunması üçün Avtomobil Yolları Dövlət Agentliyinin 13 nömrəli yol istismar MMC tərəfindən lazımi tədbir görülüb. Hazırda bölgənin dağlıq ərazilərinə qar yağmaq da davam edir. Qarın yağması dağlıq ərazilərdə yerləşən kəndlərə gediş-gəlişdə elektrik enerjisi və təbii qazın verilməsində heç bir problem yaratmayıb. Sabah ölkə ərazisində gözlənilən hava şəraitinə gəlincə, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, dekabrın 29-unda bəzi yerlərdə yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gündüz əsasən yağmursuz keçəcəyi ehtimal olunur. Ayrı-ayrı yerlərdə duman olacaq, şək küləyə əsəcək. Havanın temperaturu gecə 0-4, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3-5 dərəcə isti təşkil edəcək.
Nazirlik bayram günlərində müşahidə olunacaq ilkin hava proqnozunu da açıqlayıb. Belə ki, bayram günlərində mülayim, əsasən yağmursuz hava şəraitinin müşahidə olunacağı gözlənilir. Yanvar ayına olan hava proqnozu da açıqlanıb. Şimal-qərb rayonlarında orta aylıq temperaturun 2 dərəcə şaxtadan 1 dərəcəyə dək isti olacağı gözlənilir ki, bu da iqlim norması daxilindədir. Aylıq yağıntının miqdarının iqlim normasına yaxın və bəzi yerlərdə isə bir qədər çox olacağı gözlənilir. Yanvar ayının ilk günlərində isə mülayim əsasən yağmursuz hava şəraiti üstünlük təşkil edəcək.